Tehran bu dəfə kimə qorxulu olacaq? Mərkəzi Kəşfiyyat İdarəsi direktorunun Karbov suiqəstini xatırladan səfəri. Siyasi şərhçi Elxan Şükürünün təhlili. İyulun 19-da Tehranda Azərbaycanın 3 böyük qonşusunun rəhbərlərinin, Rusiya, İran və Türkiyə prezidentlərinin çox mühüm görüşü keçiriləcək. Bu görüş təkcə hər 3 ölkə üçün deyil, eyni dərəcədə Azərbaycan üçün də olduqca xüsusi əhəmiyyət daşıyır. Çünki Azərbaycan yeganə ölkədir ki, həm Rusiya, həm İran, həm də Türkiyə ilə quru sərhədə malikdir və tarixən bir-biri ilə düşmənlik etmiş bu 3 ölkənin yeni münasibətlərində, əlaqələrində əsas bağ körpü rolunu oynayır. Elə Azərbaycanın qələbəsi ilə bitən 44 günlük Qarabağ savaşının ortaya çıxardığı və daha çox regional sülh və əməkdaşlıq platforması kimi qəbul edilən 3+3 formatının gələcək taleyi də böyük ehtimalla Tehran samitinin gedişindən asılı olacaq. Məhz bu samit müəyyənləşdirəcək ki, Rusiya, Türkiyə və İran, xüsusən də Suriya və Cənubi Qafqaz bölgələrində haradək uzlaşma, bir-birinin maraqlarına haradək yüzləşik getmə imkanındadır. Əvvəlki görüşlərdən fərqli olaraq indi hər üç ölkənin bir-birinə çox böyük ehtiyacı var və bu ehtiyac vadar edir ki, tərəflər qarşı durmaya deyil, uzlaşma yollarının tapılmasına daha çox üstünlük versinlər. Xüsusən də hər üç ölkənin qərblə açıq konfrontasiya şəraitində olması və ağır sanksiyaları dələrək sarsıdılmış iqtisadiyyatlarını xilas etmək və dirçəltmək qayğısı tərəflərin maksimalist tərəflərdən geri çəkilərək bir-birinin istəklərindən daha real yanaşmalarının və ortaq qərarların alınması işini də xeyli asanlaşdırır. Şübhəsiz ki, hər üç ölkə ilə sərhədi olan və hər üç ölkə üçün strateji körpü rolunu oynayan Azərbaycan, Tehran samitinin uzlaşma atmosferində keçməsində bu üç ölkənin özündən daha çox maraqlıdır. Çünki bu üç ölkənin uzlaşa bilməsi halında ən uduşlu mövqedə məhz Azərbaycan olacaq. Bir tərəfdən Qarabağ üzərindəki qələbəsinin nəticələrini regional və beynəlxalq miqyasda legitimləşdirilmiş və daha da möhkəmləndirilmiş olacaq. O biri tərəfdən də təxminən 320 milyonluq əhali resursuna və zəngin təbii ehtiyatlara malik 3 ölkəni bir-birinə daha etibarlı şəkildə bağlayacaq əsas dəhliz və nəqliyyat qovuşağı funksiyasını öz üzərindən götürməklə gələcəkdə Çin-Avropa İttifaqı sərhədində formalaşdırılacaq yeni blokun ən əhəmiyyətli və təhlükəsiz keçid qapısına çevriləcək. Əlbəttə, bütövlükdə yaxın şərqin 3 əsas oyunçusunun Rusiya, Türkiyə və İranın bir araya gələcəyi Tehran samitinin pozulmasında və tərəflərin uzlaşma əldə etmədən ayrılmasında maraqlı tərəflər də az deyil. Bu işin başında isə ABŞ gəlir. Xatırladaq ki, 2016-cı ilin dekabrında bu üç ölkənin rəhbəri ABŞ başda olmaqla mütövlükdə qəribi qapı dalına qoyaraq Suriya probleminin üçlükdə həlli prosesindən başladıqları bir ərəfədə onların üçlü görüşü pozulsun deyə Rusiyanın Türkiyədəki səfri Karlov Ankarada qətlə yetirilmişdi. Yalnız Putinin və Erdoğanın olduqca soyuqqanlı davranışları münasibətlərin kövrəlməsinin qarşısını almış və məlum Astana prosesi baş tutmuşdur. Eyni təhlükə nəinki yenə qalır, hətta Ukrayna üzərində aparılan Qərb-Rusiya savaşından sonra daha açıq şəkildə və təhlükəli xarakter alıb. Yeni geopolitik konfigurasiyanın təməllərinin atıla biləcəyi Tehran samiti öncəsi ABŞ prezidenti Biden böyük vədlərlə yaxın şərqə səfərə çıxıb və əsas müttəfiqləri ilə birbaşa təmasa keçərək hədələyici tonda ABŞ-nin yaxın şərqi Çin, Rusiya, İran ittifaqına buraxmayacaqları bəyanatını verib. Tehran samiti öncəsi daha bir diqqət çəkən hadisə isə ABŞ-nin Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru William Burns'un Azərbaycanla sülh danışıqları aparan Ermənistana qəfil səfəri və erməni başnaziri Nikol Paşinyanla görüşüdür. Xatırladaq ki, Paşinyan hazırda Qərbin Cənubi Qafqaza birmənalı dəstəklədiyi əsas fiqur, Ermənistan isə ABŞ-nin xüsusi təyinatlı ələbçilərinin diplomat çətiri altında möhkəmlənir, xüsusən də İrana qarşı fəaliyyət göstərdiyi əsas xristian ölkələr. Məhz belə bir kritik dönəmdə Mərkəzi Kəşfiyyat İdarəsinin direktorunun Cənubi Qafqaza gəlişi Tehran samitindən ABŞ-nin narahatlığının ifadəsi sayılmaqla yanaşı, həm də Putin-Erdoğan rəisi görüşü ilə bağlansısa pozucu əks əməliyyat tədbirlərinin həyata keçirilməsi və yaxud da belə bir görüntünün yaradılması məqsədi ilə də ola bilər. İndi Tehran qərb üçün nə qədər qorxulu paytaxtdırsa, Rusiya, Türkiyə və İran üçün də yüksək təhlükəsizlik tədbirləri ilə qorunması son dərəcə zəruri bir ünvandır. Eyni təhlükəni və təxribat ehtimalını qarşıdakı günlərdə Azərbaycan da məğlub etdiyi Ermənistanla sərhədindən gözləməli və buna hazırlıqlı olmalıdır. Çünki yaxınlaşan və dərinləşən Rusiya, Türkiyə, İran münasibətlərini pozmaq istəyən və zamanında bu məqsəddən Karlovu qətlə yetirən güc üçün
üçün indi ən həssas və ən tez alovlandırılacaq ünvan qeyri-müəyyən və qeyri-sabit Azərbaycan-Ermənistan sərhədidir. Əlavə olaraq bir haşiyə çıxaraq deyək ki, ABŞ-nin dünyada ərazicə ən böyük səfiri İraqda, say etibarilə isə Ermənistanda yerləşir. Erməni mediasının etiraflarına görə ABŞ səfirliyində 2500 nəfərdən çox əməkdar çalışır ki, onların da 1000-1500 nəfəri xüsusi təyinatlı hərbiçilərdir. Faktiki olaraq səfirlik çevik hərbi baza funksiyasını yerinə yetirir və onların əsas müşahidə və əməliyyat meydançası İran ərazisi sayılır. ABŞ bu hərbiçilər vasitəsilə təkcə Ermənistandakı diplomatik heyətini qorumur, həm də İran-Gürcüstan əlaqələrini nəzarətdə saxlayır. Eləcə də İran ərazisindəki kəşfiyyat şəbəkəsinə gərəkli dəstəyi təmin edir. Unutmayaq ki, bugün dünyadakı erməni lobisi Ermənistanı müsəlman torpaqlarında qorunması son dərəcə vacib müqəddəs Xristiyan qalası kimi təbliğ və təqdim edir.